Problemə müraciət edən Lənkəran rayonu Viravol kənd sakini Elçin Nəsirov kənd icra nümayəndəsi Altay Həsənovun qanunsuz əməllərlə məşğul olduğunu ittihad edir. Sakinin ittihasına görə icra nümayəndəsi örüş sahələrini mənimsiyərək dövlətdən subsidiya alıb. Baxdınız göründüyü kimi bu sahələr 23 hektar kəndimizin icra nümayəndəsi Altay Həsənov buğda ki dövləti bunlar görənəcə aldatmaqla məşğuldular. Deməli yem sektorı buğda əkiblər, dövlətdən subsidiyə alandan sonra bu buğdanı hal-hazırda ot kimi biçib satırlar. Görünür bunlar dövləti necə talamanmaqla, aldatmaqla məşğuldular. Bax gördünüz kimi də traktor da hal-hazırda işləyir. Buğdanı ot kimi biçir. Məsələyə aydınlıq gətirmək üçün əvvəlcə adı çəkilən Viravol kənd icra nümayəndəsi Altay Həsənovla əlaqə saxladıq. Altay müəllim ittihyaların yalan olduğunu deyərək adında heç bir torpaq sahəsinin olmadığını, ümumiyyətlə əkin biçin işlərindən uzaq olduğunu bildirdi. Bundan sonra kənd təsərrüfatı nazirliyi ilə məsələni araşdırmaq qərarına gəldik. Nazirliyin İctimaiyyətlə Əlaqələr və İnformasiya Təminatı şöbəsinin müdiri Vüqar Hüseynov izlədiyiniz video görüntülərə aydınlıq gətirdi dancalan Dövlət Aqrar İnkişaf Mərkəz tərəfindən aparılan araşdırmaya görə həmin görüntülərdə görünən sahə Dövlət fond torpağının sahələri olubdu. Həmin sahələr 4 il bundan qabaq rəsmi müqavilə əsasında Viravul kənd sakinləri Şakir və Elman Həsənovlara icarəyə verilibdi. İcarə müqavilələri qanunverdicə uyğun olaraq notarial qaydada təsdiqlənib və elektron kənd təsərrüfatı informasiya sisteminə daxil edilib və bunun əsasında 15 hektar sahə Elman Həsənovun adına 8 hektar, Şakir Həsənovun adına isə 7 hektar sahədə əşinə aparıldı və buna görə də müvafiq qanunvericə uyğun olaraq subsidiya ödənilibdi. Sahənin subsidiya alındıqdan sonra buğda sahəsinin biçilməsinə gəldikdə isə mən şəxsən özüm Şakir Əsənovla əlaqə saxladım. Şakir Əsənov bildirdi ki, onun oğlu Qarabağ müharibəsində şəhid olmuşdu və oğlu şəhid olduqdan sonra özünün dediyinə görə 4 aya yaxın faktiki olaraq kənd təsərrüfatı fəaliyyətindən məşğul ola bilməyibdi və eyni zamanda da aprel ayının sonlarından başlayaraq may ayının sonlarına qədər təxminən 1 ay müddət ərzində həmin ərazidə 3 dəfə güclü leysan olub və bu səbəbdən baxıcılıq səbəbindən həmin sahələrdə çoxlu ot ələf bitibdi. Qəşaaşın Əsanovun bildirdiyinə görə həmin əraziyə kombayn gətirəndə artıq kombayni salmaq üçün heç bir imkan olmadığına görə məcbur olaraq 7 hektarlıq sahənin 3 hektarını ot kimi bitibdir. Bununla bağlı Lənkəran Dövlət Aqrarlar İnkişaf Mərkəzinin bitki sektoru tərəfindən müvafiq araşdırma aparılıbdı və vətəndaşlardan izah alınılıbdı və qanunvericiliyə uyğun da müvafiq tədbir görüləcək. Ümid edirik bu cavabdan sonra kənd sakinlərinin narahatlığına son qoyular.